Bugün işten eve çok yorgun gelmeyime rağmen dedim bir şirniyat hazırladım. Onu götürdüm, şekeri götürdüm ve şimdi soyducunu aktarırım. Ha, bu da bizim final yağımız. O da hazırdı. Yumurta burada, şokolatımız var. Terezimize esas götürdük. Ve şimdi final yağımızdan təxminən 30 gram kəsəcəyik. Ölçürük. Biraz 30 gramdan artıq oldu. Eb yox. Xofkamızı, sobamızı hazır vəziyyətə gətiririk. 180 dərəcədə şəkər tozumuzu əlavə elədik. Bu da 80 gram olmalıdır. 1 gram artıq əskik, heç bir şey olmaz. Su vannası eləmək lazımdır. İndi biləcəksiniz nəyə görə. Qazımızı yandırıb su vannamızı hazır eləyirik. Bax belə, bu qabı çox sevirəm. Şokolad hazır, yağ hazır, qablar hazır və növbəti bir mərhələyə keçirik. Yumurtamızı, bir dənə yumurtamızı sındırdıq və şəkər tozumuzu əlavə elədik. Qəşəkcə qarışdırırıq ta ki ağarana qədər. Bax, belə. Hər tərəfdən çəkmişəm özümü. İndi isə şokoladla yağ gedir su vannasına, tam əriyir, həmcins olur. Bu da hazırdır. İndi onu qarışdırdığımız bax bu məhlulun içərisinə əlavə eləyirik. Qəşək finalımız da oradan görsənir. Sonra qabartma tozumuzu əlavə elədik. Dilimdə dolaşdı. İndi isə unumuzu əlavə eləyəcəyik. Unumuz da əlavə olundu. Yeri gəlmişkən resepti yazacağım. Altdan videonu mütləq izləyin. Bax beləcə, yumuşaq bir xəmir əldə edirik. Gördüyünüz kimi, indi isə sobamızın qabı hazırdır. Çay belə xörək qaşığı ilə götürüb, qoy yumru-yumru kündələr düzəldib və qoyuruq sobaya. 180 dərəcədə 15 dəqiqə. Bax belə, hazırdır. 15 dəqiqəmiz keçdi. Bəh, görüntüyə baxın, bəh, ləzzət, final sağ olsun, Gör nə gözəl alınıb. İndi qəşəng ona bir abır həyə gətirəcəm. Görüntünü gözəl göstərməkdən ötürü. Bax belə, amma doğrudan da insafən çox gözəl görsənir. Zövqə görə üstünə şəkər pudrası səpə bilərsiniz, səpməyə də bilərsiniz. Çox gözəl qoxusu var. Nuş olsun hər birinizə. Resepti yazacağım, bəyənin.